bir obyekt yaradaq burada. Mən belə bir yəni box ad formasında tipində bir obyekt yaradıram və təbii ki, yəni ən sadə olduğuna görə yəni bunun üzərində göstərəcəm. Təbii ki, burada hər hansı bir obyekti yəni animasiya etmək, canlandırmaq mümkündür. Deməli biz sadə animasiyalardan başlayacağıq. Təbii ki, bu yəni hələ ki girişdir. Prinsip öyrənəcək. Animasiya necə baş verir? Animasiya proqramda Max proqramından sırf burada danışırıq. Yəni digərlərində də prinsip eynidir. Obyektin bir nöqtədən, yəni bu obyekt hal-hazırda bu üç ölçülü fəzada, deyək ki, bu pozisiyadadır, bu mövqedədir. Yəni onun olduğu mövqelərdə hal-hazırda burada aşağıda görsənir. Yəni biz bunu sıfıra çəkə bilərik. Sıfır nöqtəsi. Yəni gördüyünüz bu xətlərin kəsişməsi bu fəzanın, bu səhnənin sıfır nöqtəsidir. Və max da bunu obyektin bu pivot nöqtəsinə görə görürsüz. Məsələn, box obyektlərində pivot aşağıda mərkəzdə olur. Deyək ki, kürələrdə tam mərkəzində olur. Yəni kürənin mərkəzində. Burada isə yəni obyektin həndəsi mərkəzində yox, aşağı üzünün mərkəzində olur. Yəni bu pivot nöqtəsi pivota görə max obyektin mövqeyini bilir. Bunun elə də önəmi yoxdur hal-hazırda. Yəni harda olur olsun biz bunu necə canlandırmaq lazımdır onu öyrənirik. Deməli burada aşağıda timeline deyilən bizim zaman çubuğumuz var. Bu rəqəmlər nəyi göstərir? Frameləri, yəni kadrları. Kadr nədir? Yəni eşitmisinizsə ya görmüsünüzsə bir məsələn video çəkəndə göstərir 30 FPS, 60 FPS, yəni 1 saniyədə videodakı şəkillərin sayı. Yəni deyək ki 30 şəkili 1 saniyə ərzində yan-yana 1 saniyə daxilində göstərəndə bir video alınır. Yəni 60 olanda daha səlis bir video alınır, daha səlis görsənir hərəkətlər. Yəni nə qədər çox frame o qədər təmiz, səlis video alınır. Biz 30 frame üzərindən göstərəcəyik. Yəni bu video formatına çevirəndə lazım olur. Burada isə yəni framelər, kadrlar obyektin hərəkət tezliyini müəyyənləşdirir. Yəni nə qədər hansı müddətə hara qədər getsin obyekt, nə qədər getsin və yaxud bu məsafəni hansı müddətdə obyekt qət eləsin. Deməli obyektimizi seçirik və burada gördüyünüz kimi 0-dan 100-ə kimi, 110-a kimi, yəni burada dəyişmə olur. Time configuration-dan, yəni bu aşağıda bu düyməni basıb buradan istədiyiniz qədər, yəni artırıb azalda bilər. Sadəcə biz yeni sadə animasiya elədiyimizə görə çox uzağa getməyəcək, yəni ehtiyac yoxdur. Qalsın elə 100-də, 110-da. Deməli bir də bizə lazımdır burada auto key, set key və key. Yəni açar. Yəni animasiyanın canlandırmanın belə deyək əsas funksiyası, əsas belə deyək ən çox istifadə olunan funksiyası bu key, yəni açar tətbiq eləmədir. Hal-hazırda məsələn bu 0 nöqtəsi 0 freymindədir. Yəni zamanın başlanğıcı, hələ zaman başlamayıb belə deyək. Yəni bu virtual aləmdə. Biz gətiririk bunu məsələn 30-a. Yəni buna diqqət yetirin. Əvvəlcə bu hansı müddətə animasiya eləyəcəksə ora gətiririk 30 frame, yəni 1 saniyə. Və obyektimizi tutaq ki, bura çəksək, təbii ki, heç bir şey baş verməyəcək. Bura çəkməzdən əvvəl buradan auto key-i yandırırıq, aktiv eləyirik və gördüyünüz kimi bura qırmızı oldu. Və mən bunu yerindən tərpədən kimi gördüyünüz kimi bura bir key, yəni açar Max tərəfindən tətbiq olundu. Yəni nə deməkdir? Buradan bura qədər çəkdim mən bunu. Yəni 30 frame ərzində obyekt o məsafəni gedir. Yəni biz play düyməsinə bassaq, görək ki, bizim ilk canlandırmamız, ilk animasiyamız hazırdır. Bu yəni təkcə düz xəttli hərəkətə aid deyil. Yəni bu məsələn elə eləyir ki, bu obyekt gedə-gedə həm də dönsün. Yenə auto key aktiv eləyirik. Gətiririk 30-a, yəni 30
frame ərzində baş versin bu. Buradan rotate komandasını seçirik, yəni döndər. Məsələn, deyirik ki, yəni bura 30-a çatana qədər, 0-dan 30-a çatana qədər 90 dərəcə dönsün obyekt. Proqram bunu da nəzərə alır və gördüyünüz kimi 30-a qədər həm düz xəttli hərəkət eləyir, həm də dönür. Həmçinin təkcə hərəkət və dönmək yox, biz obyekti böyüdüb ya kiçildə də bilərik. Yəni, AutoKey hələ ki, açıqdır bizdə. Yəni, bu açıq aktiv olmasaydı, yəni bunu dəyişməyin bir təsiri olmazdı. Yəni, bu aktiv olduğuna görə, yəni mən burada dəyişiklik elədikcə, onu animasiya kimi, yəni proqram qəbul eləyir və yaddaşına vurur və onun üçün key atır, bura, açar, atır. Və məsələn, mən bunu biraz böyütsəm, artıq, yəni bunu AutoKey bağlaya bilərik. Baxaq, obyekt həm gedir, həm dönür, həm də böyüyür. Böyümə az olduğuna görə belə də hiss olunmur. Biraz da böyüdək. Yoxlayaq. Yuxarıdan baxaq buna. Gördüyünüz kimi biz bir obyektdə 3 növ animasiya tətbiq elədik. Həm istiqamət yerini dəyişir, həm fırlanır, həm də böyüyür. Yəni, Max-da bunları yəni, sadə ilkin olaraq tətbiq eləyə bilərik. Yəni, təbii ki, animasiya bundan ibarət deyil. Başqa mürəkkəb animasiyalar da var. Və biz inşallah növbət dərslərimizdə onları da öyrəndik. Yenə təkrar eləyirəm. Deməli, bu obyekti silim. Qısaca təkrar eləyim. Hər hansı bir obyekt ola bilər, bu fərqi yoxdur. Deməli, obyektimiz seçilikən biz gətirib qoyuruq, yəni seçilikən deyəndə seçili olmaya da bilər. Hara qədər gedirsə, məsələn 50. 50-ci freymə qədər bu obyekt və buradan AutoKey yandırırıq. Və bunu AutoKey ilə yox SetKey ilə də eləmək olar. İndi onu da göstərəcəm. AutoKey yandırırıq və obyekti yerindən tərpədən kimi, gördüyünüz kimi həm bura, həm də bura bir key, qırmızı kvadrat, yəni açar tətbiq olundu proqram tərəfindən. Yəni biz bunu play eləsək, görərik ki, obyektimiz hərəkət eləyir. Eyni zamanda yəni döndərə də bilərik, durduğu yerdə və ya böyüyə də bilər. Bir kiçik bir səhnə ilə göstərək bir belə deyək, ssenarisi olan bir animasiya dərsimiz çox uzanıb getməsin. Belə bir qapı düzəldirəm burada. Hesab eləyək ki, burada bizim bir maşınımız var və bu maşın bu qapıdan içəri daxil olmalıdır. Burada yüngül bir modelləmə iş yaparaq. Bunu belə də eləyə bilərik. Vaxt itirməyək. Bunlar lazım deyil. Belə bir şey. Bunu gətirək bura. Hər iki tərəfindən görsənir. Burada bir yer açaq. Və bu da bizim olsun qapımız. Guya ki, belə bir qapımız var. Və bu qapı açılmalıdır və buradan avtomobil içəri daxil olmalıdır. Belə bir sadə animasiya hazırlayaq və dərsimizi yekunlaşdıraq.
Deməli, bu maşın gəlib buradan içəri girməlidir. Avtomobili, maşını seçirik. Guya bu maşındır. Sadə obyektlər üzərində göstərirəm hələ ki. Və məsələn 30 frame ərzində, yəni 1 saniyə ərzində maşın gəlsin, çatsın bura. Maşını gətiririk bura. Burada dayanır. Maşınımız gəldi, dayandı burada. Və indi növbə qapınındır. Qapı da dərhal açılmasın. Qapı hələ ki tərpənməzdi. Maşın gəldi, dayandı. Maşın biraz da dayansın. Yəni deyək ki, maşın dayanandan 10 frame, 10 kadr sonra qapı başlasın açılmağa. Və gətiririk. Yəni bura qədər bu animasiya, gördüyünüz kimi mən qapını seçmişəm, qapıya aiddir. Yəni 0-dan 40-a qədər qapı tərpənmir. Yəni necə var, elə də qalıb əvvəl kimi. Və indi deyək ki, 20 15 40-dan 55-ə 15 frame ərzində qapı yuxarı qalxsın. Məsələn, qalxsın bura. Baxaq. Gəlir, maşın gözləyir, qapı qalxır. Və indi növbə maşını seçək və qapı qalxdı, durdu orada. Yəni axırıncı dəfə biz hara qoyuruqsa orada da qalır. Və qapı açıldığına görə indi maşın keçə bilər. Və maşın üçün bir dənə bura key atırıq, çünki maşın da bax 30-da gəlib dayanıb 55-ə kimi gözləyir. Və biz indi maşını hərəkət elətdirsək, o 30 ilə 55 arasında da hərəkət eləyəcək, hansı ki bizə lazım deyil. Onda gəlib qapıya dəyəcək. Yəni buna bildirmək üçün ki, sən bura qədər bu aradakı vəziyyəti bildirmək üçün burada bir key atırıq. Və bundan sonra maşın deyək ki 20 frame ərzində getsin bura. Səhv seçsin, bura getsin. Getsin və burada dayansın. Baxırıq. Gözlədi, qapı açıldı, getdi. Və indi qapı bağlana bilər artıq. Qapını seçirik. Əgər biz qapını indi aşağı eləsək, görək nə baş verir. Gördüyünüz kimi maşın tam çıxmamış, qapı bağlanır. Deməli bu düzgün deyil, səhvdir. Yəni biz gözləyirik, maşın gedir, dayanır 75-ci freymdə. Və indi bundan sonra qapı başlamalıdır bağlanmaq. Ona görə bura hələ ki bir key atırıq ki, yəni sən 55-dən 25, 75-ə kimi qapı tərpənmə, durub yerində və indi artıq qapı bağlana bilər. Qapı da bağlansın, neçə hansı müddətə açılmışdısa o müddətə də bağlansın. 40-dan 55-ə, yəni 15 frame, yarım saniyə ərzində qapı açılıb yarım saniyə ərzində də bağlansın. Təbii ki, indi bunlar real müddət deyil, yəni yarım saniyəyə qapı açılıb bağlanmaz. Sadəcə sadə bir animasiya göstərmək məqsədi ilə, yəni real gələcəkdə real animasiyalar, reallığa yaxın animasiyalar eləyəndə təbii ki, zaman miqyasları nəzərə alınmalıdır. Yəni həyatda olan, baş verən hadisələrə yaxın olsun. Yəni qapı yarım saatdə, daha doğrusu yarım saniyəyə açılmaz o sürətlə. Bir neçə saniyə lazımdır. Sadəcə burada timeline-ımız, yəni bu zaman xəttini sadə saxlamaq üçün bu şəkildə eləyirik. Və deməli 75-dən 90, deməli 15 olmasa 90-a kimi qapı qayıtsın yerinə. Və AutoKey özü avtomatik olaraq o key atır, mən təzədən burada atmağıma ehtiyac yoxdur. İndi daha bir neçə dəfə bu şeyləri təkrarladıqca daha yaxşı yadınızda qalacaq, başa düşəcəksiniz ki, niyə görə bəzən biz özümüz ora key atmalı oluruq, bəzən buna ehtiyac olmur. Biz özümüz o vaxt atırıq ki, yəni obyekt tərpənmir və tərpənməz də qalmalıdır. Amma obyekti tərpədəndə onsuz da proqram özü AutoKey Activity-sə burada o açarları ora tətbiq eləyir. İndi AutoKey-i artıq bağlaya bilərik və gedək animasiyamıza baxaq. Play düyməsini basırıq. Maşın gəldi, gözlədi, qapı açıldı, maşın girdi və qapı bağlandı. Bu bizim ilk animasiyamızdır. Sadə bir animasiya. Və gələcəkdə daha real animasiyalar öyrənəcəyik. Məsələn, burada maşın yerindən qəfil tərpənib, qəfil dayanmamalıdır. Yəni reallıqda
Bunları da necə eləmək lazımdır? İnşallah növbəti dərslərimizdə öyrənci kiminə aydın deyilsə, kimin sualı varsa rəy bölməsində yazsın və hansı növ animasiyanı, necə bir animasiya görmək istəyərsə, yəni onun dərsini görmək istəyərsə, videosunu görmək istəyərsə, onu da həmçinin rəy bölməsində yaza bilərsiniz. Rəylərinizi oxuyub, yəni ona uyğun animasiyalar hazırlamağa çalışacağım. Yəni çalışacağam dərs çox uzun çəkməsin ki, bezdirici olmasın, darıxdırıcı olmasın. Sağ olun. Növbəti dərslərimizdə görüşənədək.